Koronavirus pandemiyası ilə əlaqədar Azərbaycanda bir çox karantin rejimi, məhdudiyyətləri götürülüb. Paytaxtda və ələcədə rayonlarda artıq həyat normal qaydada davam edir. Qarşıdakı günlərdə rayonlar arası gediş-gəliş bərpa oluna bilər mi? Bigazon Xəbər Azər istinadən xəbər verir ki, bununla bağlı danışan deputat Cavanşir Paşazadə bildirib ki, Karantin rejiminin yumşaldılması ilə bağlı qərarları Nazirlər Kabineti yanında Operativ Qərargah verir. Daxili gediş-gəlişin bərpası ilə bağlı məsələdə Operativ Qərargahın səlahiyyətində olan bir məsələdir. Bilirsiniz ki, bu gün bütün dünya ölkələri koronavirusla mübarizə aparır. Operativ Qərargah pandemiyayla bağlı həm digər dövlətlərdəki, həm də ölkəmizdəki Son vəziyyəti dəyərləndirərək qərarlar verir. Bu vəziyyətdə insanların birdən birə rayonlara axışmasına icazə vermək olmaz. Çünki elə rayonlar var ki, orada yoluxma yoxdur və ya çoxdur. Daxili gediş-gəlişin açılması bütün ölkə üzrə yoluxmanı artıra bilər. Ümumiyyətlə bizim normal həyata qayıtmağımız vətəndaşlarımızdan aslıdır. İnsanlarımız operativ qərargahın qoyduğu qaydalara və tövsiyələrinə əməl edərlərsə normal həyatımıza tezliklə qayıda bilərik. Əks halda bir aya sona çata biləcək pandemiya və ya karantin rejimi 3-5 ay uzadıla bilər. Əlbəttə bunu heç birimiz arzulamırıq.